Salam, hər vaxtınız xeyir. Sizi Almaniyadan salamlayıram. Mən Yeganə Əmir Aslanova. Azərbaycanda keçiriləcək növbəti parlament seçkilərini burdan qürbətdən izləmək qismət oldu mənə. Və bu video müraciətimdə məqsədim Xətai rayonu 33 aylı 1-ci seçki dairəsinin namizədi olan Fuad Abbasovu dəstəkləmək üçün sizə üz tutmuşam. Mən uzun illərdən bəri həmkarım olan Fuad Abbasovun fəaliyyətini izləyirəm. Onun beynəlxalq səviyyədə millətimiz üçün apardığı mücadilə göz önündədir. Millətin adı gələndə, yəni ürəyi titriyən hər bir azərbaycanlı inanıram ki, onu tanıyır, onu yaxşı tanıyır. O sözün ustasıdır. O ən önəmlisi düzün ustasıdır. O tribunalarda, yüksək tribunalarda Azərbaycan xalqını, Azərbaycan millətini sözün əsl mənasında kişi kimi müdafiə eləməyi bacaran bir qəhrəmanımızdır. Bugün mənə qürbətdən ancaq bu video müraciəti göndərmək əlimdən gəlir. Amma keşkə Azərbaycanda olsaydım, keşkə Fuad Abbasovun seçki kampaniyasında fəal iştirak eləmək qismətim olsaydı. 2005, 2006 və 2010-cu illərdə Azərbaycanda keçirilən parlament seçkilərində mən də namizəd idim. Və bugün gerçəkdən bilirəm ki, onun nə qədər necə böyük dəstəyə ehtiyacı var. Ümid eləyirəm, Azərbaycandakı dostlarımız onu tək qoymayıblar, yanındadırlar. Və bugün Azərbaycan xalqının dünyada beynəlxalq səviyyədə müdafiəsinə çox böyük ehtiyacı var. Mən bunu Avropada yaşayıram və burdan daha yaxından hiss eləyirəm. Azərbaycan xalqının Fuad Abbasova çox böyük ehtiyacı var. Fuad Abbasova sahib çıxın. Xətayda yaşayan soydaşlarımıza müraciət eləyirəm. Onu seçin. Onu tək öz dairəniz üçün deyil, onu millətimiz üçün, onu xalqımız üçün seçin. Hər bir millət vəkili Azərbaycanda seçildiyi dairənin vəkilidir. Namizədidir, sözçüsüdür, amma Azərbaycandan kənarda milləti təmsil eləyir. Mən ümid eləyirəm ki, Xətai rayonun seçiciləri onu seçsələr, Fuad Abbasov Azərbaycan xalqını beynəlxalq səviyyədə çox layiqli səviyyədə təqdim eləyəcək. Siz ona sahib çıxın. Sahib çıxın ki, o da sizin gələcəyinizə, övladlarınızın gələcəyinə sahib çıxsın.